Mən Səfərov Ramil Ayazoğlu. Deməli, dünən səhər saat 6-da gəldilər bizim evə maskalı adamlar. Qapını qırdılar. Evimizi darmadağın elədilər. Məni uzandırdılar yerə. Mənə bax, buramı təpiklədilər. Qolumu, gözüm pis görür, başım fırlanır. Burnumu vurdular, qırdılar. Burnum deməli qanıyırdı, uzanmışdım yerə. Mənə əski verdilər ki, yeri sil, qan görünməsin ki, sonra sübut eləyə bilməyəm ki, məni döyüblər, qan mənimdir. Gəldilər, sənət, sübut heç nə göstərmədilər, evimizi darmadağın elədilər, evdən pul oğurladılar, telefonlarımızın hamısını götürdülər, anamın, bacımın, atamın, 2 dənə mənim telefonumu. Qadınları çıxartdılar otaqdan, mənə döydülər, papamı başqa otaqda döyürdülər. Deyirdim ki, məni döyün, məni nə bilim, öldürün, papamı buraxın. Elə dedikcə tayda lap pis döyürdülər. Obşun, mən qolumu qandalladılar, qolumu bir nəfər başım yerdəydi. Bir nəfər ayağı ilə başımı tuturdu, o birisi də qolumu belə qandallamışdı. Qandal da qolumu qaldırırdı, qollarımı azdıradılar, qıralar. Mənə yəni qısa və konkret deyirdilər ki, yəni papan eləmədiyi şeyi əgər sən papanı satsan, papam o şeyi eləməyib də, bilmirəm söhbət nədən gedir, heç demədi. Mənə dedilər ki, onu yəni eləməsən səni burada öldürərik. O şiddət göstərdilər, evimizi darmadağın elədilər. Gözüm pis görür, başım fırlanır. Papamı götürdülər, apardılar. Nə sənət verdilər, nə bir sübut göstərdilər ki, bunlar kimdir, nəçidir, nə üçün gəlibdilər. Soruşduqca nə üçün gəlmişsiniz, başlayırdılar döyməyə. Anamın başı fırlanmışdı, bacım deyildi ki, onlara da dərman olar bir də atsın. Qoymadılar, dedilər, otur, dərman zadı yoxdur, heç nə eləmək olmaz, yerinizdən qalxmayın. Qalxsanız sizin ərinizi, oğlunuzu öldürəcəyik. Belə şiddət göstərdilər. Buram da çox ağrıyır. Bax, gördüyünüz kimi. Buramı təpikləyirlər. Ayaqları ilə başıma vururdular. İndi Allaha qurban olun, birtəhər dözdük. Amma istəməzdim ki, papamı aparsınlar. Heç demədilər nəyə görə, nə sənət verdilər, nə sübut. Təzədən evimizin altındakı qaraja çıxıb maşınımızı bütün ələk-bələk elibdə, maşın nömrələrini sökübdə, bilmirəm, nömrəni nəyə görə sökübdilər, pulumuzu oğurladılar, gülün torpağına kimi qazıb hər şeyi götürübdilər, hər bir şeyi.